Hər vaxtınız xeyir olsun dəyərli dostlarımız. Sizlərə bu günləri qanuni 2 otaqlı mənzil təqdim edirəm. Mənzilimiz 5 mərtəbəli daş binanın orta mərtəbəsində yerləşir, 4-cü mərtəbəsində. Mənzil ideal təmirlidir. Təmirində yüksək səviyyədə keyfiyyətli materiallardan istifadə olunub. Mənzilimiz Xırdalan şəhərində 7 nömrəli məktəbin tam yaxınlığında yerləşən 5 mərtəbəli binadadır. Av parkdır, 7 nömrəli məktəbdir, Bərəkət MTK-dır, Narınc marketi tam binanın yaxınlığında yerləşir əziz izləyicilərimiz. Təqdimat elədim sizlərə ən birinci gözəl böyük ölçüsü olan qonaq otağımızdan. Qanuni 2 otaqdır dəyərli dostlar. Yəni pircelka deyil. Qanuni bir daha sizlərə deyirəm. Qanuni 2 otaqlı. Evdə müəyyən əşyalar qalacaq dəyərli izləyicilər. Amma evə baxıldıqdan sonra əşya danışılacaq. Amma elektronika konkret çıxacaq evdən. Görürsüz, belə bir iri həcmli qonaq otağımız var. Kim alsa, Allah xeyirlisini nəsib eləsin. Alana da, satana da. Normal qaydada, normal, gözəl təmirli 5 mərtəbəli daş binanın 4-cü mərtəbəsində. Gəlin keçək evimizin əsas giriş qapı hissəsinə. Əsas giriş qapımızdır. Baxın, belə bir əsas girişli qapıdır. Ümumi sanuzelimizdir. Yataq otağı, mətbəx və mətbəxdən də eyvana çıxışdır. Gördünüz belə bir koridor sistemimiz. Gəlin sizə təqdim eləyim geniş, böyük ölçüsü olan mətbəximizi. Görürsünüz, mətbəxdə kiçik divan, stol qoyulub əyləşməyə. Mətbəxdən də birbaşa eyvana çıxışdır. Eyvanda yerləşir qaz şotçiki və kombi aparaturası. Hazır yaşayışlı evdir. Çox gözəl, çox səliqəli bir evimizdir. Dəyərli izləyicilər, satışda əmlaklarınız varsa, belə gözəl əmlaklarınız varsa, bizə müraciət eləyin. Satışında tez bir zamanda köməklik göstərək sizə. Kanala abunə olun, videolarımızı bəyənin. Qiyməti də çox gözəl qiymətdir. Qiymətini gəlin sizlərə açıqlayım. Əvvəlcədən də 76 min manatdır. Qanuni 2 otaqlı. Kvadraturasını da sizlərə deyəcəm videonun sonunda. Mənzilimizin ümumi kvadraturası da 60 kvadrat metrdən ibarətdir. Ümumi sanuzelimizdir. Baxın, belə bir böyük ölçüsü olan ümumi sanitar qovşağımızdır. 76 min manata müəyyən əşyaları qalmaq şərti ilə 5 mərtəbəli daş binanın 4-cü mərtəbəsində ideal təmirli, hazır alıb köçüb rahat yaşaya biləcəyiniz qanuni 2 otaqlı mənzil təqdim eləyirəm sizlərə. Qiyməti 76 min manatdır. 60 kvadratdan ibarətdir. Xırdalan şəhərinin ən gözəl ərazisində yerləşir. Binanın qarşısından metroya işləyən avtobus işləyir, yəni dayanacağı var tam olaraq qarşısında. Böyük marketlər, hər bir şərait var. Diqqətinizə görə təşəkkür edirəm.